Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Assalatu wassalamu ala sayyidina Muhammadin wa alihi atahirain. <laughs> Salam əziz və dəyərli izləyicilər. Sizləri sizin əvəzinizdən ziyarət edirik verilişində xoş gördük. Və bu gün xanım Fatime-i Masumanın hərəmində sizin əvəzinizdən ziyarət edib sizləri dua edəcəyik. İlk öncə bir neçə mühüm nöqtəni sizin nəzərinizə çatdırmaq istəyirəm. Allah Qur'an içerimdə ilahi övliyələrə nisbətdə, yəni peyğəmbər və imamlara nisbətdə üç təbir işlətmişdir. İlahi övliyələrə və məsumlara nisbətdə vilayət təbiri işlənmişdir. Allah təala Maide surəsinin 55-ci ayəsində buyurur: "İnnəmə veliyykumullah və rasuluhu." والذين آمنوا الذين يقيمون الصلاه ويعطون الزكاه وهم راكعون buyurur yalnız və yalnız sizin rəhbəriniz allah, allah və onun rəsulu namaz qılıb ruci halında zəkat verən kəslərdir. Sonrakı ayədə itaat təbirini işlədir. Məsumlar və ilahi övlüyəllərə nisbətdə itaat təbirini işlədir. Buyurur ki, atiullahi və atiur rasul və ulil amrim minkum Allaha itaat edin və onun rəsuluna itaat edin və sizlərdən olan əmr sahiblərinə itaat edin. Və bir sonrakı ayədə Allah e, peyğəmbərinə buyurur ki: "Qul la es'alukum alayhi ajran illa al-mawaddata fi'l-qurba." Peyğəmbər onlara deyən: "Mən 23 illik risalətimin müqabilində sizdən heç bir əcr və müst istəmirəm. Yalnız və yalnız mənim əhl-əbeytimə məvəddətdən başqa Baxın, burada bir nöqtəni qeyd edeyim ki, məvəddət və məhəbbət arasında fərq var. Məhəbbət batini sevgiyə aiddir. Yəni məhəbbət dedikdə batini sevgi nəzərdə tutulur, batində olan sevgi nəzərdə tutulur. Necə ki, Həzət Peyğəmbərimiz bir hədisində buyurur ki, "Mənim övladım Hüseyn üçün müsəlmanların qəlbində Məhəbbət vardır, qiyamətə qədər o məhəbbət sönməyəcək, aradan getməyəcək. O məhəbbəti qəlbdən çıxarmaq olmaz. Bəs məhəbbət dedikdə batını sevgi nəzərdə tutulur. Amma məvəddət nədir? Məvəddətlə məhəbbətin fərqi budur ki, məvəddət o batında olan sevgini aşkara çıxarmağa deyilir. Ola bilsin bir insanın batında sevgi olsun, amma o sevgi ilə yanaşı əməldə o sevgini göstərməsin aşkara çıxarmasın. Odur ki, buyurur ki, mən sizdən 23 illik risalətimin müqabilində heç bir muz və əcir istəmirəm, yalnız və yalnız mənim əhlimi, əhl-i beytimə məvəddətdən başqa. Məvəddət dedik ki, batini sevgi ilə yanaşı o sevgini əməldə aşkar etmək və göstərmək deyilir. Və bunu da qeyd etdim ki, Əhləbeytə olan məvəddət Allah'a yaxınlaşmağın amillərindən biri Əhləbeytə olan məvəddətdir. Əhləbeytə olan məvəddətdir. İnsan əgər Əhləbeytə məvəddət olarsa, Əhləbeytə məhəbbəti olarsa Allah'a yaxınlaşar, səbəb olar ki, o Allah'a yaxınlaşsın. Əhləbeytin ziyarəti məvəddətin göstəricisidir. Yəni əgər biz bu gün Kərbəla, Məşhed ziyarətlərinə gedirsə, Əhləbeytin ziyarətlərinə gedirsə, bu onlara olan məvəddətin göstəricisidir və nümunəsidir. Allah buyurur ki: "Peyğəmbər onlara deyən ki, mən sizdən 23 illik risalətimin müqabilində heç bir əcr və müst istəmirəm, yalnız və yalnız mənim Əhləbeytimə məvəddətdən başqa. Bəs peyğəmbərliyin müçahidə fəvəddətdir, onun Əhləbeytinə olan məhəbbət və məvəddətdir." ki onların bariz nümunəsi ziyarətdir. Əhləbeytin ziyarətlərinə getmək, onların ziyarətlərini uzaqdan oxumaq, onları ziyarət etmək Əhləbeytin e, məvəddətinin göstəricisidir. Ziyarətin mənası nədir? Ziyarət yəni hörmətli bir şəxsi ona tənzim etmək üçün, onun hörmətini uca etmək üçün, ona hörmət etmək üçün bir şəxsə görüşmək, bir şəxsi görmək Buna deyirlər ziyarət. Ziyarət ziyət olunanə nisbətən 2 yerə bölünür. Dirilərin ziyarəti var və ölü dünyadan keçənlərin ziyarəti var. Dirilərin ziyarəti, ziyarəti necə ki adətən bu ziyarətlər bizim aramızda vardır ki, məsələn bir nəfər bir alimin ziyarətinə gedir, bir dostunun ziyarətinə gedir, bir müsəlman qardaşının ziyarətinə gedir. Bu ziyarət bizim aramızda vardır. Ki bu barədə hədislər də var. Həmçinin ölüb dünyadan köçənlərin ziyarəti ki, tarix boyu bu ziyarətlər mövcuddur. Məsələn, e, hədisdə var ki, Peyğəmbər buyurur ki, qəbrləri ziyarət edin ki, qəbrləri ziyarət etmək sizə ölümü xatırladır. Yəni ölümü xatırlamaq, ölümü xatırlamağın səbəbi qəbrləri ziyarət etməkdir. Əgər insan qəbrləri ziyarət edərsə, ölümü yaddan çıxarmaz və ölümü daim xatırlayar. Allah'a and verirəm öz izzət-i cəlalına Allah bizim ziyarətlərimizi qəbul etsin və dualarımızı müstəcab etsin. Biz sizin əvəzinizdən ziyarət etdik. Allah xanımın xatirinə bütün ibadət, ziyarət və dualarımızı qəbul etsin. Assalamu alaykum və rahmetullah və bərəkət.